öğreniminden bölmesinden sual cevap vereceğim. Hazırsınız? Ben. Yaxşı. Birinci sualımız İsa ilə sevgiyədir. Flora sözünün latınca mənası. Flora. Sevəyikmi? Sən İsa düzgün cavab verir. Qalib İsa'dır. Bu işi keçə bilərsən. Yaxşı, növbəti sualımız gəlir. Yunan dilində bios nə deməkdir? Elm. Həyat. Bios həyat deməkdir. Elgün qalibdir. Keçə bilərsiniz. Yaxşı, növbəti sualımız. Yunanca logos. Elm. Bunlar düzgün cavab verildi. Növbəti sualımız gəlir. Yunan dilindən botanika sözü. Ebru düzgün cavab verdi. Növbəti sualımız gəlir. Yunan dilindən zoo nə deməkdir? Heyvan deməkdir. Buyur keçə bilərsən. Yunanca mikos sözünün mənası. Göbələk keçə bilərsən. Qalib rəmzidir. Yunan dilindən bakteriya sözünün mənası. Subuq keçə bilərsən. Yunan dilində virus sözünün mənası. Zəhər. Zəhər keçə bilərsən. Qalib sevgidir. Yunanca, Yunanca. Oikos sözünün mənası. Evet. Elgin düzgün qalib cavab, düzgün cavab verdiyi günahlar olsun. Yaxşı. Latınca, latınca. Salis familiaris nə deməkdir? Mənim bir məsələ gəlsinlər. Salis familiaris. Ay, siz. Sualımız gəlir sizə. Mikro sözünün mənası yoxdur. Mən göbək. Mikro sözünün mənası. Mikro. Acı, çiçək. Mikro. Sən sən təbii ki, edə bilərsən. Yunanca skopi nə demək ki? Baxıram. Baxıram, qalibsən sən. Latınca, latınca. Okulis sözünün mənası. Latınca okulis sözünün mənası. Okulis. Göz deməkdir, qalib sənsən. Yaxşı. Latınca obyektiv sözünün mənası. Obyektiv, cisim, cisim. Cisim, obyektiv, cisim deməkdir. Arzu qalibdir. Yunanca, Yunanca. Xroma nə deməkdir? Yaşıl. Qalib buradadır, təbii ki. Yunanca, Yunanca. Yunanca. Soma nə deməkdir? Bədən, təbii ki, rəmzidir. Latınca, latınca. Vakus boş. Boş, qalib, əlbəttə ki sənsən. Yunanca, Yunanca. Spora nə deməkdir? Toxum. Toxum, sevgi qalib deyil. Yunanca, Yunanca. Yunanca. Mitos sözünün mənası. Azalma. Mitos sözünün mənası. Sahte. Sahte, qalib, burdadır təbii ki. Yunanca, meos sözünün mənası. Azalma. Aferin, qalib sənsən. Yunanca, Yunanca. Epi sözünün mənası. Epi. Epi üstündə dermadəri. Buyur, keçə bilərsən. Yaxşı. Yunanca derma sözünün mənası. Latınca da. Salis familiaris. Eviti. Qalibdir, buradadır. Biraz elə 400 gündür. Evitidir. Yaxşı. Yunanca'dan zigot sözünün mənası. Bu bir yerdir. Buradadır. Latınca'dan turgor sözünün mənası. Boce, şişto. Şişinlik, olmuş demektir. Yaxşı. Yunanca'dan oiko sözünün mənası. Ev yaşamak Yunanca'dan, Yunanca'dan. Kromo sözünün mənası. Renç. Arzu bir estet cevap verməlisən. Yunanca'dan, Yunanca'dan. Mitos sözünün mənası. Sahte! Yunanca'dan, orgon sözünün mənası. Sahte! Yaxşı. Yunanca'dan. Spora sözünün mənası. Toxum, gedə bilərsiniz. Latınca'dan, obyektiv sözünün mənası. Obyektiv. Cisim, aferin, mikroskopun hissəsidir. Yunanca'dan, skop ne demek? Baxıram düzgün demek. Yunanca'dan mikros ne demek? Küçük. Latınca'dan virus sözünü demek. Zahar. Garip buradadır. Yunanca'dan logos ne demek? Elim buradadır. Yunanca'dan meyotis ne demektir? Meyotis.
Meyus. Azalma. Azalma. Öğrenin. Azalma demek ki. Yunanca'dan. Yunanca'dan. Biyos sözünün mənası. Bana haram. Yunanca'dan. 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 Yunanca'dan.